bizim şəhərimiz 30 ildir düşmana gözdağı olmuşdur. Ancaq və bizim şəhər öz fərqliliyi ondadır ki, biz həm düşmənin top tüfəng səsini eşitdik, həm də öz rayonumuzda muğamın, şeirin sədaları birgə ahəng qurub. Bugün Mingəçevir şəhəri öz amplasında olduğu kimi yenə də hava istidir. Ancaq bu məncə temperatur insanların mehribançılığından yaranır. İcazənizlə mən də öz şeirimə başlamaq istərdim. Çiçəklər məftunu bir bülbüləm ki, gözlərim bahçanın gülünə düşmüş. Qəhrini çəkdiyim gülün surəti, xəyalımın sakit gölünə düşmüş. Onun üçün çırpınır qolum, qanadım, onu yerdə deyil, göydə aradım. Gör nə bəxtə verəm ki, axırda adım xırda uşaqların dilinə düşmüş. Orda burada keçdi gənclik həyatım, hər yandan bağlandı rahi nicatım. Mənliyim, şərəfim, müqəddəratım bir dəli ceyranın əlinə düşmüş. Mikail Müşrik'dən teşekkür ediyorum.